İşğal edilmiş Azərbaycan ərazilərinin tamamı Azərbaycana veriləcək. Bu razılaşmanın altında Ermənistan rəhbərinin imzası var. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu noyabrın 12-sində Bakıda keçirdiyi brifingdə bildirib. Azərbaycan Respublikası Milli Məclisinin noyabrın 13-də keçiriləcək iclasının gündəliyinə təklif olunan məsələ açıqlanıb. Milli Məclis Prezidentə və xalqa müraciət edəcək. Atəşkəsə Nəzarət Mərkəzi Azərbaycan torpaqlarında bizə verdiyi yerlərdə olacaq. Ev sahibinə hörmətsizlik etmək olmaz. Mən bunu ruslara da dedim. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu söyləyib. Dağlıq Qarabağdakı sülh məramlı əməliyyatında Rusiyanın hərbi kosmik qüvvələrinin Mi-8 və Mi-24 helikopterləri fəaliyyət göstərəcək. Bu barədə Rusiya Müdafiə Nazirliyinə məlumat verilib.